Tamətkdar rəssam Zövri Abdullayevanın yeganə oğlunun yadicarı nəvəsi nənəsinə vidala mərasimində dediyi sözlərlə hər kəsin ürəyini parçalayıb Bəli, gedəlim ki gənc yaşlarında cəmi 16 yaşında ailə həyatı quran Zəhra Abdullayeva elə gənc yaşında da həyat yoldaşını itirir. Çox təəssür ötsün ki. Amma ondan sonra da ailə qurmur. Azərbaycan xanımı, əməkdar aktrisimiz Zəhra Abdullayeva öz sevgisini, qayğısını uşaqlarının saxlayır.